Xoşbəxtlik nədir? O gözlə görünmür. Bəlkə də sənin yanındadır. Xanım İsmail qızının sözləri ilə. Unut məni lap yadından çıxart belə. Ürəyimdə ürəyin döyünür hələ. Zamirə ilə açıq söhbət. Hər kəsin taleyində bir faciə var. Dərddən keçən adam heç vaxt pis adam ola bilməz. Bəzən işdən gəlmir insanlar kədərini gizlətmək üçün gülümsünürlər. O insanın o dərdin içində o gülüşü məni ağlada bilər. Bəzən o ağlamaq da gözəldir. Hə, ağlamaq da gözəldir. Hər adam ağlaya da bilmir. Ağlamaq. Şənbə günü saat 22:25-də Space TV-də.